Korona virusun Omikron ştamı dünyanın bir çox ölkələrində xəstəliyin sürətlə yayılmasına gətirib çıxarır. Bu ştam Delta variantı ilə müqayisədə daha yüngül olduğu bildiriləsə də, həkimlər arxayınlığa əsas görmür. Əksinə, tibb işçiləri hesab edir ki, simptomsuz Omikron ümumiyyətlə COVID-19 virusu çox təhlükəlidir. Alman alimlərdən ibarət tədqiqatçılar qrupu hesab edirlər ki, COVID-19 xəstəliyinin simptomsuz keçməsi əslində orqanizmdə böyük iz qoyur. Xəstəliyin yüngül formada keçirilməsi də müxtəlif orqanların zədələnməsinə gətirib çıxarır. Ağciyərlərin həcminin azalması, tənəffüs yollarının daralması, ürəkdə problemlər, böyrəklərin funksiyasının itirilməsi, aşağı ətraflarda tromboz riskinin artması əsas fəsaddlardır. Tədqiqatçılar bildirir ki, əldə olunmuş məlumatları mütləq nəzərə almaq lazımdır, çünki hazırda bütün dünyada sürətlə yayılan Omicron ştamı əsasən simptomsuz və ya yüngül formada keçirir. Yeri gəlmişən Omikron ştammı Ermənistanda da rast gəlinib. Ölkənin Xəstəliklərin Nəzarət və Profilaktika üzrə Milli Mərkəzinin məlumatına görə yeni ştam 2 nəfər daşıyılıb. Koronavirus xəstələri Ermənistana gəldikdən sonra epidemioloji müayinədən keçib onlarda Omikron ştammı müəyyən edilib. Hər ikisi ev şəraitində müalicə alırlar deyə mərkəzdən bildirilib. Lakin Omikron da koronavirusun son ştammı deyil. Kiber Universitetinin Biotehnologiya və Molekulyar Virozologiya laboratoriyasında çalışan bir qrup sevgili alim, Delta ve Omikron ştamlarının hibridi olan koronavirusun yeni variantını aşkar ediblər. Tədqiqatçılar onu Delta Kron adlandırıblar. Bu barədə laboratoriyanın rəhbəri Leontios Kostriks jurnalistlərə bildirib. O qeyd edib ki, yeni variantın da Delta ştamı kimi genetik əsası var, lakin aynı zamanda onun bir sıra mutasiyaları Omikron ştamı ilə eynidir. Kostriksin sözlərinə görə, Omikronda 30 mutasiya var və onlardan 12 biri də götürülmüş nümunələrdə müayinə edilib. Laboratoriya rəhbəri əlavə edib ki, adadan götürülmüş 25 nümunədə Delta qonşlanmaşdırlanıb. Onlardan 11-i COVID simptomları ilə xəstəxanaya yerləşdirilən insanlardan, qalan 14-ü isə adi sakinlərdən olub. Bəxtiyar Fətullayev, ATƏB xəbər.